Nə gülürsən? Yaz yazırsan. Özünü güldürmə. Əlin əsəcək pis yazacaqsan. Gördün? Gülməyə bir şey yoxdur burada. Bir də bu bir də video var. Hə, yaxşıdır. Videonun adını unut bir dəfəlik. Hə, indi yaz. Aha. Fikrin dərsdə olsun. Dərs. Bitirəndən sonra gülərsən. Bayaqki kimi yaz. Aha, belə yazırdın, sonra nə edirdin? Belə eləyim, belə eləyim. Hə, indi baxaq görüm 2 rəqəmi necə yazdın. Belə də, yəni öyrənəcəksən. Bir dənə dama qoy. İndi o birisini yaz. Belə elə öyrənəcəksən. Hamısını yazıram. Hə də bəs 2 rəqəmini yazana kimi. Mən bir- Müəllim neçə sətir verir Baba, o qədər. Bunların bax, bir yarısını yazarım, burasını da özləyərəm də. Yazacaqsan, hə, yavaş-yavaş yazacaqsan. Yazaq ki, dərslərimizdən azaldaq. Hamısını bazar gününə saxlamaq olmaz. Aha, birinci belə yazır uşaqlar Turan. Aha, sonra nə edir? Belə eləyir, belə. Aha. Bəli. Yavaş-yavaş öyrənəcək ki, yazmağı. Bəli, olar. Biraz 7 kimi. Yox, belə hamısını eyni çək. Birini yaxşı, birini pis yazma. Hə. Getdikcə yaxşı yaz. Getdikcə yaxşı yazmır. Birincini uşaqlar görmüşük, yaxşı yazmır, növbətiləri yaxşı yazır. Hə. Belə. Ay, sağ ol, çalış elə yaz. İndi yuxarı eləyim. Nə yuxarı eləyirsən? Yuxarı eləyim, olsun belə qalsın. Biraz bir damcı quyruğunu belə yuxarı elə, bir damcı. Aha. Hə. Səliqəli yazmağa çalış. Pozana meyilli olma. Ki, yazım, yazan kim pozum. Aha, ora kim gətirdin? Sonra nə elədin? Nə elədim? Yox, tam düz eləmədi, bir damcı fırlat. İndi yuxarı elə yaxşı. Oldu 2. Yox, iki, Deyim, bir bunun damcı. burasını biraz yumru elə də. Mən də yəni yumru. Yumru eləməmisən axı, düz eləmisən. Yox, baş hissəsini, baş hissə. Görsən bu yumrudur, bu yumru deyil, bu düzdür. Bunu bir kimi eləmisən. Amma müəllimə necə eləyib? Görsən yumru eləyib. Belə yumru elə. Başa düşmədin nə Müəllim deyirəm? eləmir, 5 eləmir. Yox, qırmızıları müəllimə yazıb. Qırmızıları müəllimə yazıb, mən yazmamışam. Bax, Turan, bir sən nə deyirəm? Bax, bu var ya bu. Bunların başını yumru elə, yumru. Görsən, yumru olmalıdır bunlar. Yumru. Sən düz yazırsan, bax. Bu var ya, bu evi yox demirsən, belə yazıram. Belə öyrənə biləm. Görsən, belə yumru yaz. Gördün? Yumru yazandan sonra bax, bura var ya, bura. Bu hissədən. Bu hissədən belə gətirib aşağı elədin. İndi belə yuxarı eləyirsən. Heç olmasa yumru yaz. Görsən başları yumrudur. Sən isə belə düz eləyirsən. Biraz. Aha, yaxşı. Sonra Belə elədik. hə, getdikcə öyrənəcəksən. 2 rəqəm biraz uşaqların adətən çətin qavradığı bir rəqəmdir. Aha. Biraz çap eləyirsən, çap nə olur? Bax, yenə deyirəm, başa salıram. Bax, demək uşaqlar, siz də diqqətlə deyin, kim ki 2 rəqəmini yaxşı yaza bilmir. 2 rəqəmini mən həmişə fikir vermişəm, uşaqlar çətinliklə öyrənir. Demək necədir? Əslində Turan çoxdan bilirdi. Sadəcə olaraq bu yay biraz yazının üzərində çox işləmədi deyə məktəbə qədər gedəndə qəşəng yazırdı. Yazı da elədi ki, əl öyrəşdisə vərdişdən asıldı. Görürsüz, 2 ay məşğul olmadı, artıq unudubdu. Gərək bunu davamlı olaraq məşq eləyəsən, yazasan. Demək uşaqlar, baxın, baxın, nöqtələrlə qoyuram. Bax, belə bir şey. Demək uşaqlar, nə elədim? Nöqtələr qoymalıyım. Bir dəqiqə diqqətli ol. Belə bir şey yazdım. Gördünüz, yumru elədim başını. İndi bura var ya, bura. Bunu, bax, belə yazandan sonra bunu gətirirəm, bax, bura. Bu küncə. Görürsüz, küncə. Sol küncdür. Bax, bir də bura, bura künc, bura küncdür, bura küncdür. Bunu buradan gətirdim küncə. Düzdür? Küncə gətirəndən sonra bura var ya, bura, bax, bura, bu hissə. Bu hissədən bax, görürsüz, bir damcı görürsüz, bir damcı belə aşağı elədim. Aşağı eləyəndən sonra bunu təzədən bu aşağı elədiyimi yuxarı eləyirəm, quyruq qoyuram belə. İndi bunu yumrusunu buradan eləyirəm, çox yekə eləmirəm. Belə eləyib bura gətirdim, diqqətli ol. Belə eləyəndən sonra belə eləyirəm. İndi mən sizə öyrətmək üçün eləyirəm, yoxsa belə mən özümə qalsa Amma müxtəlif cürə yaza bilərəm. Sadəcə asan öyrənməyiniz üçün belə eləyəndən sonra ya, belə eləyirsiniz. İndi baxaq görək. Ama yeter. Yaz görüm. Bir də, dama burax yaz görüm növbətini. Uşaqlar baxsın görüm sən necə diqqətli oldun yoxsa yox. Diqqət yetirdin? Aha. Növbətini yazırıq. Necə eləyirdik? Belə. Yedi. Burasını yazan bura. Burasını Özünü çaşdırma, hə, elə. Özünü çaşdırma, qorxutma. Necə idi, nə idi? Ay, yaşa, nə gözəl elədin sən. Aa, nə qəşəng, maşallah. Super, məndən daha qəşəng yazdın. Halal olsun, maşallah olsun. Çox gözəl. Çox gözəl. Halal olsun sənə. Yeni yazaq. Afərin. Aha, super. Bunu indirirsin. Aha, bayaq necə eləmişdin? Bəli, artıq uşaqlar Turan 2 yazmağı öyrəndi. Afərin olsun Turana. Yuxarıdakıları Turan görürsüz, bunları yazmışdı. Bunlarda görürsüz biraz fərqli olub, amma bunu artıq öyrəndi. Bu ikisini Turan yazdı. Ben şey vermemiştim. Yine qaytardı elə.